Qazaxda xəstəxana binasının tikintisi davam edir. 145 çarpaylı xəstəxananın əsas korpusu daxil olmaqla artıq 5 korpusunun tikintisi başa çatıb. Digər 5 korpusun tikintisi isə sürətlə davam edir. Qeyd edək ki, Qazax şəhərində mərkəzi xəstəxananın tikintisi başa çatıb və hazırda əlavə korpusların tikintisi sürətlə davam edir. Əsas korpus, yəni bəli, tam demək olar ki, başa çatıb tikintiləri. Geridə qalan korpuslar, əməliyyat korpusu, dializ korpusu, sanepidem stansiya, yoluxucu xəstəliklər, təcil tibbi yardım korpusunda işlər sürətlə davam etdirilir. Xəstəxana 145 çarpayıdan ibarətdir. Xəstəxanada 10 korpusdan ibarətdir. Korpusların 5-i tam hazır vəziyyətdədir. Kamran Əskiparalı, Cabir Məmmədov, Səs TV, Qazax.